Kanalımıza müraciət edən Ağcabədi rayonu Poladlı kənd sakinləri yaşadıkları ərazidə su olmamasından şikayətçidirlər. Vətəndaşlar qeyd edir ki, bu məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də onların şikayətlərinə baxılmayıb. Təfərrüatlar video reportajda. Su problemi. Bax, evimdə də yoxdur. Bax, su yoxdur. Malım içməyə yoxdur. Töyğüm bizim su içməyə yoxdur. Özümüzə çatmır. Məhlə sulamaq suyu yoxdur. Yox, məhlədən, ağaçdan, yuvaçdan danışma. Bax, bu da kalon budur, kalon. Bax, göl də budur. Ya bu kişi göstərdi sağlıq qanı. Buradan çıxan su, oradan sortuqluyub gətirib, buradan verin bana. Yox, buyda su yoxdur. Yoxdur, qırılıb. Nə də, harada müraciət edir, başa verir. Bizə baxan yoxdur. Bizə yuxarı demirlər. Bizim, məsələn, icra nümayəndəsinə, bələdiyyə sədrinə, rayon səviyyəsində kimə deyirsə, bizim dərdimizi yuxarı çatdıran yoxdur. Qalmış yox burada. Telegrama vurmuşuq dəfələrlə. Sabah gəlin. Bizim bələdiyyə sədrisi deyir ki, siz gedin, oturun, biz səni müraciət edəcəyik üstünə. Üç aydır. Üç aydır mən gedirəm onun qapısına, o kəndin ayağında, mən başında otururam. Mənə su verən yoxdur. Qayıdıram, gəlirəm. Mən bir qurtum Allahanda olsa su tapmıram işlətməyə, içməyə. Gedirəm, məni yoğadır. İndi də getmişik, yolu kəsmişik. Nəyə görə sudan ötürüm? Bizim suyumuz yoxdur, qazımız yoxdur. Hansı zəmanədə yaşayırıq? Biz ləyəndə qar yoruq. Hansı zəmanədə yaşayırıq? Biz beşdə yemək pişiririk. Hansı zəmanədə yaşayırıq ki, biz xala dedik, içə də bilmirik. Bizim müraciətimizi başçıya verən yoxdur. Bunu prezidentə çatdırın. Biz prezidentə çatdırsınlar, versinlər yuxarı. Versinlər yuxarı gəlsin, mənim suyumu, ışığımı versin. Qazımı versin, suyumu versin. Qardım, mənim adım Hadiyə Məhəmməd Dadaşoğlu. Ağcabədi rayonu Poladlı sakini. Burada geldiler, baktılar gittiler, gel olacak. Kimler gelmişti daha? Bilmiyorum, rayondan Rövşen Məllim gelmişti. Kurban Məllim gelmişti. Polis rəisi gelmişti. Belediye biz cinayetçiler döylük. Burada ne belediyemiz yoktu, ne sovet sədrimiz yoktu ki bir de yardım ediyor. Bir rəhməti bir rejimi ölenden beri bizim bugün deyik. Heydar Ali bir rəhməti gedenden beri bizden başlıyor. Bak bu kazılan kanal, bir rəhməti bir rejimden kabak kazılır. Su tapmırıq. Gelsin. Geçsin kapılara baksın. Biz cinayetçiler de öyle bura polis dökürler. Biz hak davası eləmirik. Biz su tələb eləyirik. Bağlarımız var. Sual verdiniz ki, siz niye tələb eləmirsiniz? Tələb eləyən daha qıymətli bak bu vəziyyət olur. Beyaklar birinde su saflar içeri. Abişov Birkin, Müzəffər oğlu. Sakin, Polatı kəndinin sakini. Bax bizim de tələb eləməmizə de... Kimler hep su alıbdır su istediğinə göre? Bakın, tələb eləyən kimi de tutup basınlar damla. Kim de at familiyalarını deyə bilərsiniz o? Aliyev Aydın, Aləfəroğlu. Aliyev Aydın, Aləfəroğlu. Aliyev Murad Aydınoğlu. Bizdən evdə indi arvatlar eləyəcək. Bunu gəldi. Axtarışın rəisi. Qoydu maşa götürə bax. Haqq tələb edir. Bu haqqın tələb edir. Burada kimsə gedib. Getdin narkomaniya tutsunlar. Niyə gəlib haqqı tələb edir? Yaraşamaz. Azərbaycan niyə deyir? Yaraşamaz bu belə. Oturaq evdə ala kör gedir. Arvatlara deyir ki, arvatlar gedirsiniz. Şikayət edir. Kişinə ki oğlu tabirdiniz. Bu tələb edin. Baxmalıyısınız. Xahiş edirik. Özümüz də xəstə, nəndir, anası da xəstədir. Bəs yaxşıdır. İndi bu problemi sizdən elə bu problem. Hər onun başa düşəcək. Onun sabit sədir. Cavab verəcək onu. Qat eləsin. Bir baxın. Cavab verəcək onu. Cavab verəməyəcək. Bir günahkar eləyir. İcazə verir ki. Satıb torpağa gedir. Mən bilmirəm bunun hamısı evrə gedir, getməyə. Bizi günahkar eləyir ki, yol kəs. Biz yol kəsməmişik. Bizim səsimizi yeri nümayəndələr eşitmədiyinə görə. Rayon eşitmədiyinə görə. Biz hayatımızı akara bu asfalttan alır ki bana bizim hayatımıza çatsın. Bizim gökyüzünde su girsinler. Biz yol kesen de öyleyiz. Bu muharibemiz de bizim. Bütün kaçkınlara süper olmuş. Kendi içeri kaçmayayım. Her şehre dört tane şehidimiz var burada bizim. Dört tane. Gelsin geçsin onları nezaret edin. Gör onların kapta su var içmeye. Koşusunda var su içmeye. Ha? Biz insanız danışırız ama kapıda olan heyvandı, tövdü, cücedi, koyundu danışmaya yanır kapıda. Ara gireyim. Köşmezse gelsin de köçsünler. Dilli ağıllı insanlar arasında. Su istiyoruz biz. Ne istiyoruz bir şeyli dünyada? Her şey istemiyoruz. Kaç eylem devletin batısına. Prezidentimiz de Mehriban Hanım'la. El satan memurlardan bize kömel etsinler. İçmeli su vursunlar bize. Bizden artık yok. Gözet devlet parçamız. Bak bize her şey kulağı. Helal olsun.
Bu gelsin bize ne hangi dövrdü yaşayır kardeş, sağ kurban ol. Hangi dövrdü yaşayır? Kul ayrı. Gelip burada başlayır. Röşen Mellim'di. Kurbandı. Hamza gelip burada yalanın zamanı başına aladı. Çıkıp gelir. Bu hadiseler çok olur ya burada. Bu hadiseler gelip 5 dakika, 3 dakika insanın sebebini alıp çıkıp gelir. Bu hakkı hesaplar bu arsadan vurulmasa yine baş verecek hakkı hesaplar. Hakkı Cep yine cemaat. Bizim ne belediyemizde ne cemaat. Yine çıkacak Hakkı Cep cemaat diyorlar. Öyle bilmeyin ki ha bu cemaat ile bununla da kurar diyor. Eve geldiysen bir bakarsan. Geldi cemaat adı koşmurdu gitti yok. Bu hadiseler yine baş verecek. Hemen hadise yine baş verecek. Benim kardeşimdi tutulan atamdı tutulan. Niye su talep edeyim ondan ötürü? Su yok sehmedin de kapısında olmaz. Zaten o şikayete bakabilirler bu şikayete bakabilirler. Ben atarım tutulan para biliyor su işimize de baksınlar. O işe bakabilirler. Bak bir tane arvatlar gelmiyor kişiler gelmiyor. Benim atam atasını aparmış tekim. Dedik ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.